Bakıda və digər ətraf rayonlarda insanların iti pişiyi əzab verməsi, döyməsi, öldürməsi halında insanlara belə deyək də, onlar hüquq mühafizə orqanlarına müraciət olunan zaman 500 manat cərimə ödənilir və sadəcə həmin şəxs mənim heyvanımdır, yəni belə cansız əşya kimi baxır həmin heyvana və deyir ki, mənim itimdir, pişiyimdir, yaxşı eləyirəm, əcəb eləyirəm, nə eləyirəm. Yəni sadəcə bununla da kifayətlənirlər. Sosial şəbəkələrdə tez-tez təəssüf ki, heyvanlara əzab verildiyini, onların öldürüldüyünü görürük. Bununla bağlı Azərbaycan qanunvericiliyində hansı sanksiyalar nəzərdə tutulub heyvanlara əzab verən şəxslərə münasibətdə və ümumiyyətlə heyvan haqqları hansı səviyyədə qorunur Azərbaycanda? Bu gün bu mövzuda danışacağıq. Qonağımız Vəkillər Kollegiyasının üzvü Mehriban Məmmədova. Mehriban xanım, xoş gəlmisiniz. Çox sağ olun Ayşə xanım. Mənim üçün bu həssas mövzuda məni dəvət etdiyinizə görə təşəkkür edirəm sizə. Mehriban xanım, heyvan dedikdə ümumiyyətlə hansı heyvanlar nəzərdə tutulur? Azərbaycan qanunvericiliyinə görə, heyvan aləmi haqqında qanuna görə Azərbaycan Respublikasının ərazisində Xəzər dənizinin gölünün Azərbaycan Respublikasına aid olan mənsub olan hissəsində havada, suda, quruda, torpaqda yaşayan sərbəst, yarım sərbəst yaşayan heyvanlar, vəhşi heyvanlar nəzərdə tutulur. Eyni zamanda ev şəraitində yaşayan heyvanlar nəzərdə tutulur. Bura kənd təsərrüfatı heyvanlar, ev şəraitində yaşayan heyvanlar və digər heyvanlar nəzərdə tutulur. Azərbaycan Respublikasında belə deyək də brakonyerlərin heyvanları məhv etməsi səbəbindən Azərbaycan Respublikasının Qırmızı kitabına 108 növ heyvan daxil edilmişdir. Bu da üzücü bir fakt əlbəttə ki, haldır. Ona görə qanunvericilikdə bununla bağlı tədbirlər görünür, lakin o qədər də ürəkaçan tədbirlər deyil. Ümumiyyətlə heyvan hüquqları bizim qanunvericilikdə hansı normativ sənədlərlə tənzimlənir? Azərbaycan Respublikasında belə deyək də, əksər insanlar ümumiyyətcə cəmiyyət heyvanlara çox üzülərək bunu qeyd edirəm ki, bir əşya kimi, mal kimi baxırlar. Canlı orqanizm kimi baxmırlar. Bu səbəbdən çox küçələrdə sahibsiz heyvanlara qarşı, itlərə, pişiklərə qarşı aksiyalar keçirilir, onlar toplanır, məhv olunur. Düz Konstitusiyada da qeyd edilir. Azərbaycan Respublikasının ali hüquqi qüvvəyə malik olan Azərbaycan Respublikasının Konstitusiyasının 39-cu maddəsində də qeyd olunur ki, ekoloji tarazlığın saxlanması, yabani bitkilər, vəhşi heyvanların qanunla müəyyən edilmiş növlərin qorunması təminat göstərilir, qeyd olunur. Cinayət Məcəlləsinin 28-ci maddəsində də heyvanların kütləvi tələfatı ilə bağlı cəza təyin olunur və eyni zamanda İnzibati Xətalar Məcəlləsində də 230, 273, 74, 89, 90-cı maddələrində bundan bağlı cəza növləri göstərilir. Yəni ki, sanksiyalar tətbiq olunur, lakin hesab edirəm ki, bu sanksiyalar çox belə desək yumşaq sanksiyalardır. Götürsək 274-cü maddədə heyvana əzab verən, onu tələf edən şəxs barəsində 500 manat cərimə tətbiq olunur və həmin 500 manat cərimə hesab edirəm ki, çox az bir məbləğdir. Bu yaxınlarda da Bakıda və digər ətraf rayonlarda insanların ailədə və yaxud çöldə iti pişiyi əzab verməsi, döyməsi, öldürməsi halında insanlara belə deyək də, onlar hüquq mühafizə orqanlarına müraciət olunan zaman 500 manat cərimə ödənilir və sadəcə həmin şəxs mənim heyvanımdır, yəni belə cansız əşya kimi baxır həmin heyvana və deyir ki, mənim itimdir, pişiyimdir, yaxşı eləyirəm, əcəb eləyirəm, nə eləyirəm. Yəni sadəcə bununla da kifayətlənirlər. Hesab edirəm ki, qanunvericilik çox yenə deyirəm, yumşaqdır və sərtləşdirilməlidir bununla bağlı ki, insanların fikirləri dəyişsin. Heyvanlara əzab veriləndə və ya onlar öldürüləndə hansı qurumlara müraciət etmək lazımdır? Ümumiyyətlə heyvan hüquqları ilə məşğul olan qurumlar, məsul qurumlar hansılardır? Azərbaycanda belə deyək də, heyvanlara işgəncə verilən zaman birinci növbədə hüquq mühafizə orqanları, polislərə müraciət etmək lazımdır və orada qanun normalarına uyğun olaraq tədbirlər görülür. Düzdür, belə deyək də, bu həmin şəxslərin yenə bayaq qeyd etdiyim kimi həmin normalar yenə də az olduğunu hesab edirəm ki, cəzalar az olduğuna görə onları
o qədər də qarşısını almır. Hesab edirəm burada daha ciddi cəza növləri, tədbirlər görülməlidir. Praktikaya baxanda küçələrdə heyvanlar kütləvi şəkildə yenə amansızcasına öldürülür. Bu nədən əmələ gəlir, irəli gəlir? Belə deyək də, çünki hesab edirəm bu qanun normaları yazılan zaman, tərtib olunan zaman bu insanların maraqlarına uyğun tərtib olunmamışdır və buna görə də insanlar həmin cinayət törətməkdən, həmin məsuliyyətsizlik etməkdən boyun qaçırmırlar, edirlər yenə. Burada hüquqi nihilizm yaranır. Əgər bu qədər qanun normalar, belə ciddi cəzalar varsa, mən çox ciddi hesab etmədiyimə görə, ona görə çox ciddi cəza hesab etmirəm və deyirəm ki, burada hüquqi nihilizm yaranır. Çünki həmin bu cəzalar, qanunlar tərtib olunan zaman insanların maraqlarına uyğun tərtib olunmamış. İnsanlar həmin cinayəti törətməkdə yenə davam edirlər, maraqlı deyillər. Həmin məsuliyyət yaranmır onlarda, həmin cəzadan qorxmaq, çəkindirmir onları. Ona görə də hesab edirəm ki, burada nəsə başqa bir tədbirlər, əməllər görülməlidir. Düzdür, biz Vəkillər Kollegiyasında Qadın Vəkillər Alyansı var. Həmin qadın vəkillərin nəzdində heyvanlar sevənlər qrupu var. Həmin heyvansevərlər qrupunda bizə müraciət edən şəxslərin bu və digər problemlərlə bağlı problemlərini həll etməyə çalışırıq. Belə deyək də, şikayətlər yazırıq, hüquq mühafizə orqanlarına müraciət edirik, digər orqanlara müraciət edirik. Eyni zamanda heyvan sığınacaqlarına gedirik, mərkəzlərinə gedirik. Onlara nə lazımdırsa, yəni onların hüquqi müstəvidə problemlərini həll etməyə çalışırıq. Bu hesab edirəm ki, heyvanlar üçün eləcəyimiz çox cüzi az bir işdir görəcəyimiz. Bununla bağlı biz hüquqşünaslar, vəkillər eyni qaydada bu başqa hüquqi aktların, qanunların tərtib olunması üçün, belə deyək ki, insanların həmin qanunların qəbul olunması üçün insanları maarifləndiririk, onları cəlb etməyə çalışırıq ki, qanunvericilik aktlarında nəsə bir dəyişiklik olsun bununla bağlı. Bu çox vacibdir hesab edirəm Azərbaycan üçün. Heyvanlar üzərində elmi eksperimentlərin aparılması etikdirmi və bizim qanunvericilikdə bu məsələ necə tənzimlənir? Belə deyək də, hər il milyonlarca heyvan eksperimentlərə, təcrübələrə cəlb olunur, elmi eksperimentlərə cəlb olunur. Burada daha çox donuzlar, sıçanlar, dovşan, bu kimi heyvanlar cəlb olunur. İt və pişik Dünya Səhiyyə Təşkilatına görə həmin təcrübələr cəlb oluna bilməzlər. Həmin təcrübələrdə heyvanlar isidilir, soyudulur, ac qalır, əzab verilir və daha sonra tələf olur. Dünya Heyvanların Qoruma Dərnəyi tərəfindən də qeyd edilir ki, onlar əzab vermədən həmin bu eksperimentlər keçirilməlidir. Yəni belə deyək, onların ağrısı, acısı alındıqdan sonra, iynə vurulduqdan sonra yalnız bu eksperimentlər keçirilmək olar və yaxud əgər bu heyvan eksperimentdə öldürülürsə, əzab vermədən, ölümünü, vaxtını uzatmadan bunu etmək lazımdır. İnkişaf eləmiş ölkələrdə bu ciddi riayət olunur həmin bu problemə və ümid edirəm ki, Azərbaycanda da belədir. Bir şey də nəzərinizə çatdırmaq istəyirəm ki, yenə də dönə-dönə vurğulamaq istəyirəm ki, insanlar heyvanlara əşya kimi baxmasınlar, onların malı kimi baxmasınlar. Onlar da bizim dostlarımızdır, canlılardır. Məsəl üçün, Türkiyədə baş verən zəlzələ bu yaxınlarda baş verdi və dünyada baş verən fəlakətlərdə heyvanların, itlərin, əsasən itlərin, pişiklərin insanları xilas etməsi üçün necə can atdığını, çabaladığını gördük. Onlar daim bizə insanlara qarşı öz sədaqətini, mərhəmətini göstərirlər. Ancaq insanlar özünü heyvanlardan daha ali, varlı orqan hesab etdiyi halda onlara daim çox insanlar belədir. Ümumiyyətcə, belə deyək də, hesab istəyərdik ki, az olsun, amma çox insanlar onlara yenə də əzab verirlər, incidirlər, işgəncələr verirlər. Ona görə çox istəyərdim ki, bu kimi hallar, faktlar nəzərə alınsın insanlar içində. Bu amansız insanlar hansına ki, heyvanlara əzab verirlər, incidirlər və onlara dost kimi, düşmən kimi yox, dost kimi, öz canlı orqanizm kimi qəbul etsinlər onları. Thank you.